Yasamal rayonunda yeni tikilmiş çox mənzilli yaşayış binalarında içməli su təchizatı və tullantı sularının axıdılması xidmətləri üzrə borcların ödənilməsində, həmçinin mənzillərin kodlaşdırılmasında nöqsanlar aşkarlanıb. Qurban Xəlilov küçəsində yerləşən Kainat MTK-ya məxsus 16 mərtəbəli yaşayış binasında mənzillər kodlaşdırılmayıb. Buna görə də içməli və tullantı su təchizatı xidmətləri üzrə hesabat binanın girişindəki balans sayğacına görə aparılır. Hazırda 120 mənzildən ibarət bina sakinlərinin ümumilikdə 7095 manat debitor borcu mövcuddur. Sakinlər isə israrla bildirir ki, onlar əvvəlki dövrlərdə içməli su təchizatı və tullantı suları üzrə xidmət haqlarını mənzil tikinti kooperativinə ödəyiblər. Əgər mən ay-ba-ay, mən birincisi tək yaşayım, ay-ba-ay pulunu vermişəmsə, o borc harda yığılıb və niyə mən onu ödəməliyəm? Komendanta vermişsiniz də, yəqin komendantla o məsələlərinizi aydınlaşdırın, çünki bizim fərdi olaraq sizinlə müqaviləmiz yoxdur. Bizim müqaviləmiz, yenə dediyim ki, mərkəzləşmiş olaraq MTK ilədir. Biz də MTK-nın belə deyək də, su təchizatını dayandırırıq. Qurban Xəlilov küçəsində yerləşən Bakı MTK-ya məxsus 16 mərtəbəli yaşayış binasının 10.183 manat borcu var. 1999-cu ildə tikilmiş yaşayış binasının rəhbərliyi uzun illər kodlaşdırılma üçün müraciət etməyib. Yalnız 2020-ci ildə binadakı 110 mənzil kodlaşdırılsa da, əvvəlki dövrün borcları ödənilməyib. Bakı MTK-nın borcu olub, 8 il, 10 il qabaq. 10 qəpikdə borcumuz yoxdur, əvvəl əvvəl deyil, dövrə. Məhkəmə də verir, rahat yaşam, odur. Bina kodlaşdırıldıqdan sonra da abonentlərin bir qismi ödəniş etmədiyindən 3000 manata dək yeni borc yaranıb. Xəbərdarlıq məktubu təqdim eləmişik hər iki MTK-ya və yenə də ona baxmayaraq borcların ödənilməsi ilə bağlı heç bir hərəkətlilik yoxdur. Azərsu Səhmdar Cəmiyyəti olaraq xərclərimiz satdığımız suyun dəyərinin və yaranmış debitor borcların ödənilməsi əsasında təmin olunur. Bu kimi yəni obyektlər debitor borcların satılan suyun dəyərini ödəmədiklərinə görə bizim də belə deyək də su təminatı ilə bağlı görüləcək işlərimizdə müəyyən axsamalar yaranır. Məhəmməd Rahim küçəsində yerləşən Rahat MTK-ya məxsus 16 mərtəbəli 166 mənzildən ibarət yaşayış binasının isə yığılmış borcu nə az nə çox, düz 30.575 manatdır. Borcun ödənilməsi üçün binanın içməli su təchizatının dayandırılmasına qərar verilib. Lakin giriş xətləri qapalı yerdə olduğundan su təchizatının dayandırılması mümkün olmayıb. Müvafiq təşkilatdan icazə alındıqdan sonra küçədə qazıntı işləri aparılaraq binaya suyun verilməsi dayandırılacaq. Yasamal rayonu Ümid Əkbərov küçəsindəki apartman tipli 5 mərtəbəli yaşayış binasında isə sudan uçotsuz istifadə halı aşkarlanıb. Obyektin vaxtilə giriş sayğacı olsa da, sonradan nasaz vəziyyətə düşüb. Sahibkar isə yeni sayğacın quraşdırılması ilə bağlı tədbir görməyib. Sahibkara xəbərdarlıq edilmişdir, lakin sayğacın alınması ilə texniki şərtin alınması ilə bağlı heç bir tədbir həyata keçirilməmişdir. Ona görə də su itkilərinin qarşısının alınması məqsədi ilə həmin ünvanda göründüyü kimi su təchizatı tərəfimizdən dayandırıldı və bina rəhbərliyinə də məlumat verildi ki, su xəttinə, kanalizasiya xəttinə qoşulmasının texniki şərtin alınması və sayğacın quraşdırılmasını təmin etsin. Qeyd edək ki, bəzi yeni çox mənzilli yaşayış binaları istismara qəbul edilmədiyindən həmin binalarda mənzillərin kodlaşdırılması mümkün deyil. Belə olan halda həmin binalar bir abonent kimi qeydiyyata alınır və sərfiyyat binanın girişində quraşdırılmış balans sayğacı ilə aparılır. Mənzillərdə suyun istifadəsi və ödəniş məsələləri isə mənzil tikinti kooperativləri ilə paycılar arasında tənzimlənir. Azərsu Açıq Səhmdar Cəmiyyəti mənzil tikinti kooperativlərinə müraciət edərək mənzillərin kodlaşdırılması və sayğacıların quraşdırılmasını təmin etməyə, həmçinin yığılmış debitor borcların ödənilməsinə çağırır. Debitor borcları bir dəfəlik ödəmək mümkün olmadıqda, razılaşma protokolu əsasında hissəli ödənişə imkan yaradılır. Debitor borclar ödənilmədiyi təqdirdə binaların su təchizatı dayandırılacaq.